Əbülfəz Elçibəy nə elədisə Azərbaycan üçün elədi. Nə elədisə, hansı addımı attısa, kökündə Azərbaycana sevgi var idi. Ola bilsin ki, hansısa konkret halda, situasiyada attığı addım təftiş oluna bilər, kiməsə yanlış görünə bilər. Amma indi hamı bunu qəbul eləyir ki, ən azı o özü bu addımları millətini sevərək atıb hər zaman. Və ona görə də millətinə olan bu təmənnası sevgi zaman içində millətin də onu bir mənalı şəkildə sevməsinə gətirib çıxardı. Əbülfəz Elçibəy bir çox aforizmləri ilə yaddaşlarda qalıb və onlardan biri də hər şeyin qiymətləndirilməsi üçün zamana ehtiyacı var fikri idi. Əbülfəz Elçibəyin böyüklüyü onda oldu ki, Azərbaycan Respublikasının müstəqilliyi ikinci dəfə təhlükə altında qalarkən o düzgün seçim etdi, üzünü Naxçıvana, böyük öndərin, xalqın xilaskarını hakimiyyətə dəvət etdi. Bax, bu onun ən böyük xidmətlərindən Azərbaycan xalqı üçün biri idi. Əbülfəz Elçibəy böyük disident, böyük şərşünas, böyük bir alim idi. Əbülfəz Elçibəy prezident kimi ən böyük xidməti Ulu Öndərin Azərbaycana dəvət edilməsi oldu.